Yüksək səviyyəli müşahidəçi günündə həmçinin Azərbaycan Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov və Türkiyənin Milli Müdafiə Naziri Yaşar Gülər digər qonaqlarla birgə təlimdə iştirak edən bir qrup hərbi qulluqçu ilə görüşüblər. Müdafiə Nazirliyindən verilən xəbərə görə ümumilikdə təlimin gedişatını yüksək qiymətləndirən nazirlər iki qardaş ölkənin təlimdə fərqlənən hərbi qulluqçularına qiymətli hədiyyələr təqdim ediblər. Qeyd edək ki, Mustafa Kemal Atatürk 2023 birgə taktiki təlimi 25 oktyabr tarixində başa çatacaq.